Babək tozlu bu şehri, qəhrəman kəşfiyyatçımız şəhid kapitan Elvinə dayısı oğlu səxavətini istəyilə yazıb. Ata yolu gözləyir, bir ildir rəvan balan. Dedi yoxdur sənin tək məni qoynuna alan. Ata sənsiz bu dünya vallah yalandır yalan. Tarix yazan kapitan qəhrəman şəhid Elvin. Bakıda doğulmuşsan, könül verdin orduya, söylədin ki bayrağı asmalıyam Şuşaya.